Münaqişə ocağının hər hansı bir şəkildə qalması, mövcud olması hamının işinə yarayır. Amerikanın da, Avropanın da, Rusiyanın da, İranın da hamının işinə yarayır. Niyə? Çünki nə qədər ki bizim ərazimizdə bir alovlanan, lazım gələndə alovlandırmaq mümkün olan bir ocaq var. Bax, mina. Hə, o hamının işinə yarayır. O zaman nə vaxt Azərbaycan, deyək ki, hətta siyasi yox, iqtisadi məsələdə hansısa danışıqlar gedirsə, tutaq ki, Fransanın və ya Amerikanın və ya Böyük Britaniyanın və yaxud Rusiyanın fərqi yoxdur. Bir böyük şirkəti ilə Azərbaycan şirkəti arasında və ya dövlət arasında danışıq gedirsə və Azərbaycan öz mənafeyini qorumağa çalışırsa və güzəşdə getmirsə, o zaman orada həmin ocağı alovlandırırlar. Ki, və sonra Azərbaycanı güya müdafiə edən bir-iki bəyanat verirlər. Dedilər, bax, biz sizi hər yerdə müdafiə edirik, siz burada 5% də soqarın payından bizə güzəşdə gedin. Əslində, bəli, detallarda... Bütün maraqların episentrində iqtisadiyyat durur. Bəli, bəli. Azərbaycana məhz təsirlər də, Can Şimov, ona görə, ona görə bu kimi münaqişələr bu təhcə Azərbaycana münasibətdə deyil. Baxın, 91-ci ildə SSRİ suquta uğradı, yeni dövlətlər meydana çıxdı, BMT-yə üzv qəbul olundular. Və o zamana qədər də dünyanın müxtəlif bölgələrində artıq öz çəkisini doldurmuş, öz çəkisindən biraz da yuxarı inkişaf etmiş ölkələr vardı. Məsələn, Türkiyə kimi, Hindistan kimi, Braziliya kimi, Argentina kimi və s. Onların da iddiaları artmışdı. Və müstəqil dövlətlər yenidən bir ondan artıq müstəqil dövlət dünya siyasi xəritəsinə gəldikdən sonra əvvəlki iki qütblü nizam sistemi dağıldı. İndi dünyanın müxtəlif bölgələrində, ən azı o regionda iddiası olan dövlətlər var. Və bunu o zamana qədər dünyanı idarə edən qərb mərkəzləri qəbul etmirlər. Onlar istəmirlər ki, onlardan başqa kimsə dünyanın idarə olunmasında iştirak etsin. Amma bugün özləri də etiraf edirlər. Hətta BMT-nin baş katibindən tutmuş Amerika prezidentinə qədər. Ona görə də bütün bölgələrdə münaqişələrin olması və lazım gələndə onu işə salmaq onların işinə yarayır. Amma biz axı öz mənafeyimizdən, öz mənaqlarımızdan çıxış edirik və etməliyik. Ona görə də vətən müharibəsində bizim davranışımız, bütün təzyiqlərə, təhdidlərə baxmayaraq torpaqları azad etməyimiz, arxasınca aparılmış bir neçə əməliyyat, bizim sərhəd yanı bölgələrdə hansısa yüksəkliklərdən vurulub çıxardılması erməni qüvvələrinin və ardınca da baxın, bu elə bir mahir şəkildə 19-20 sentyabr tədbirləri görüldü ki, dünyanın heç bir qurumu, heç bir təşkilatı Azərbaycana qarşı İraq bildirməyə heç bir əsas tapa bilmədi. Gözləmirdik. Baxmayaraq. Tamam, bütün insan hüquqları qorunmaqla, bütün beynəlxalq konvensiyalara əməl edilməklə və belə olan şəraitdə nə etməli? Burada nəsə bir bahanə tapıb Azərbaycanın üzərinə getmək lazımdır. Bəhanə nədir? Aşbalın mərağına görə onun əslində vəzifəsi insan haqlarının müdafiəsi sahəsində ölkənin atdığı addımları müzakirə etmək, analiz etmək, təhlil etmək və tövsiyələr vermək ki, insan haqları ilə bağlı məsələlər müsbət dinamika ilə inkişaf etsin və yaxud qanunun aliliyi ilə bağlı məsələlər və yaxud yeni dövlət quruculuğu prosesində tutaq ki, inkişaf etmiş ölkələrin təcrübəsinin həmin ölkələrdə, yeni yaranmış müstəqil dövlətlərdə təbliğ olunması, təşviq olunması və s. Aşbanın vəzifəsi öz üzərinə götürdüyü vəzifə bundan ibarətdir. Amma indi biz 2001-ci ildən bu yana Aşbaya deyəndə ki, 1 milyon qaçqınımız var, 20% torpağımız işğal altındadır, heç olmasa bir kəlmə deyin, Ermənistana qarşı bir qətnamə qəbul edeyim, bir qərar qəbul edeyim. Bir formal da olsa bəli. Deyirlər, yox, bu bizim Aşbaya aidiyyət olan məsələ deyil. Bu etnik münaqişədir, bizim formatımız uyğun deyil, bununla adət məşğul olur. Amma bugün bir nömrəli... Amma bugün onlar bunu önə keçiriblər və insan haqları iddiası arxasında əslində 19-20 sentyabr tədbirləri durur. O ki, qaldı Frank Schwabe. Frank Schwabe deputat olduğu bütün dövrlərdə erməni lobbisinə xidmət edib. Hətta 2016-da soyqırım təşəbbüsünə də çıxış edib. Bəli, bəli. Və həmin adam da. Türkiyə və Azərbaycana qarşı çıxışları ilə xüsusilə seçilən adamdır. Biz elə 20 ildən çoxdur onun çıxışlarını eşidirik. Amma bütün bunları
ümumiləşdirərək biz hardayıq? Siz dediniz ki, bəzi qüvvələr hətta sevinirlər. Bu da, bu da bir doğrudan absurd bir məsələdir. Baxın, Azərbaycanda müstəqilliyimizi yeni elan edəndə demək olar ki, ölkənin 100%-i hamısı inanırdı ki, Avropa, Qərb demokratik bir sistemdir. Orada insan haqlarının qorunması doğrudan da ən yüksək səviyyədədir. Orada azadlıq ən yüksək səviyyədədir. Və əlbəttə, bütün normal cəmiyyətlər kimi biz də istəyirdik ki, Avropa cəmiyyətinə inteqrasiya edək hansısa bir miqyasda, hansısa bir şəkildə və onlardan öyrənək, ən azından tətbiq eləyək. Amma bizim 30 illik təcrübəmiz onu göstərir ki, Avropada istifadə olunan, xüsusilə bizə münasibətdə, yəni yeni müstəqil dövlətlərə münasibətdə istifadə olunan insan haqları tələbləri, demokratiya tələbləri öz ölkələrində bu tələblərə əməl olunmur. Yəni, qərb özü demokratik, demək? Qətiyyən yox. Öz, belə deyək ki, mahiyyətini artıq... Demokratik bir şirmadır, yani, sadəcə bundan istifadə edəmiz. Məsələn, bir nümunə deyim. Mən bir dəfə İngiltərənin çox məşhur hüquqşünaslarından birinə dedim ki, məsələn, Azərbaycanda heç kimi inandırmaq olmaz ki, yəni Azərbaycanda balıcadan böyük hamı inanır ki, İngilis məhkəməsi dünyanın ən ədalətli məhkəməsidir. Adam bir 5 dəqiqə güldü, dedi ki, haradan nəyisə gözləmək olardı, amma İngilis məhkəməsinə ədalət gözləmək. Amma miflərdir, formalaşdırılır və... Almanyada da bu cür, Fransa. Baxın, Fransada ölkə daxilində nə baş verir? Ölkədə əhalinin sosial rifah vəziyyəti hansı vəziyyətdir, hansı yerdədir? Ölkədə öz etirazını bildirmək istəyən insanlara qarşı hansı üsullardan istifadə olunur? Və Azərbaycanla müqayisə eləyək. Azərbaycanda bəli, bir neçə nəfər var ki, onlar fərqi yoxdur. Öz məqsədlərinə çatmaq üçün ağa qaradır deyə bilərlər, qaraya ağ da deyə bilərlər. İstənilən vaxt biz onu həmişə görürük. Amma bütövlükdə cəmiyyət, ən azı cəmiyyətin 98-99%-i əlbəttə tamamilə başqa fikirdədir. Bir 2000, 3000, 5000 adam var ki, bu cür dedikodlarla maraqlanır, onlara qulaq asır. İndi sevinirlər, Azərbaycan aşpadan çıxarıldı. Və nə olsun? Aşpa nədir? Aşpa və nə verirdi bizə? Yəni bu müddət ərzində... Yəni, bizim gözləntilərimizin heç birini doğrultmayıb 20 ildən artıq müddətdə. Və indən sonra nə verə bilər? Geri də heç nə. Düzdür, mən Rauf müəllimə razıyam ki, istənilən beynəlxalq təşkilatda təmsil olunmaq yaxşıdır, lazımdır. Amma o həddə qədər ki, bu təşkilat sənə fayda verməsə də, ən azı ziyanlıq da verməsin. Və digər tərəfdən, biz aşbadan çıxmaq haqqında hələ ki, qərar qəbul etmişik. Ya, əlbəttə, dondurmuş o fəaliyyətdə. Və aşba da Azərbaycan nümayəndə heyətinin fəaliyyətinə qadağa qoymayıb, səs hüququnu alıb sadəcə. Və xahiş edirlər ki, siz iştirak edin bütün tədbirlərdə, amma səs vermək hüququnuz yoxdur. Və əlbəttə, buna Azərbaycan dövləti öz nüfuzunu qoruyaraq getməməlidir və bizim nümayəndə heyəti də çox doğru. Önləyici bir addım atdı, bəli. Ona görə nə baş verirsə, burada bizim ziyanımıza mən heç nə görmürəm. Əksinə, biz bütün Avropaya sübut edirik ki, sizin bütün oyunlarınızı bilirik. Sizin oyunlarınızın arxasında nə dayandığını bilirik. İfşa edirik. Amma sizin hər bir oyununuza qarşı bizim öz, necə deyərlər, orijinal bir cavabımız var. Adekvat, bəli. Bəli, ona görə də əgər ki, biz bax, dünyanın çözə bilmədiyi məsələni Azərbaycan dövləti, Azərbaycan siyasəti çözübsə, aşma üzv olmaq və ya olmamaq, səs hüququ olmaq və ya olmamaq. O dönəmi artıq çoxdan keçmişik. Çox da bir məsələdir. Biz o mərhələrdə bəli, çoxdan keçmişik. Çoxdan keçmişik. Ona görə... Yəni, o əvvəlki cazibə yoxdur. Azərbaycan dövlətinin əlində hər cür mexanizmlər var. Bunu biraz dərinləşdirsək, bu mövzunu bilmirəm, vaxtımız imkan verir mi? Baxın, bu aşpa bu qərarı qəbul edir. Avropa parlamenti tutaq ki, buna bənzər bir qərar qəbul eləsin. Və sonra nə olacaq? Lap deyək ki, qərar qəbul eləsinlər ki, sanksiyalar tətbiq olunsun. Azərbaycandan qaz almayın, Azərbaycandan məsələn, ticarət eləməyin. Bunu sonda kim qəbul etməlidir? Avropa İttifaqı. Avropa komissiyası. Bəli, mümkündür mü? Onun icrası mümkündür mü? Burada yalnız Fransanın marağı, Şvabenin marağı həll edilir mi? Əlbəttə yox, Şvabe. Hətta mümkün olsa belə, dünya bazarı Avropadan təkcə ibarət deyil ki. Real da deyil, əlbəttə. Yəni, mümkün deyil. Niyə mən sizə deyim? Yəni, siz bilirsiniz, amma tamaşaçılarımız bilirsin. Avropa İttifaqının sanksiya qoymaq mexanizmi var. Bu mexanizm ondan ibarətdir ki, Avropa İttifaqı kollegial bir qurumdur.
27 dövlət orada təmsil olunur. Əgər Avropa İttifaqı hər hansı bir ölkəyə qarşı, hansısa bir negativ addım atmaq istəyirsə, bu 27 ölkə tərəfindən yekdilliklə qəbul olunmalıdır. Bir veto məsələni dayandırır, stopku, bloklayır. İndi 27 ölkənin içərisində 10 ölkə bizimlə strateji tərəfdaşdır. Bəli. Necə Azərbaycana qarşı sanksiya tətbiq edə bilərlər? Bu mümkün deyil. İndən sonra 100 il sonra da mümkün olmayacaq. Ya ona görə yani aslında bunu bilmək önəmlidir. Ona görə bayaq sizin o xatırlatdığınız istər ölkə daxilində, istər o bir neçə ölkədə dayılarının əmrlərinin yanında gizlənən blogerlər falan. Yani boşuna sevilməsin. Bunlar ha boş-boşuna sevilmir. Bunların ağlı çatmır başa düşsünlər ki, Avropa İttifaqı Azərbaycana heç vaxt sanksiya qoymayacaq. Yəni bəlli bir mexanizm var. Ümid yaradılar. Özə də başa düşürlər ki, bu, bəli, onlara qulaq asan adamlara yalan ümid verirlər. Amma baxın bu ölkə 10 milyondan ibarətdir. 3000-5000-dən 3000-5000 narazı adamdan yox. Bu narazı adamların hər birini araşdırsanız, hərəsinin öz səbəbi var. Niyə şəbəkəyə də bəli, niyə o vəziyyətdə yaşayır? Və səbəbi daha çox özlərinə bağlıdır, nəinki hökumətə. Ona görə də bu bir növ qəsd deməkdir də, Azərbaycana qəsd eləmək istəyirsiniz, bu da mümkün deyil. Əgər aşpa boyda təşkilat, Avropa Parlamenti boyda təşkilat Azərbaycana qarşı qəsd edə bilmirsə, bu 3000-5000 adam, 10 dənə bloger Azərbaycana qarşı heç nə edə bilməz. Onlar bir istədiklər qədər.